söhbət uşaqlardan və xeyirxahlıqdan gedəndə adam rəsmiyyətdən çıxır və həssas duyğularla öz fikirlərini ifadə eləmək istəyir. Çünki bu duyğuları bu gözəl uşaqlar yaratdı. Mən çox istəyərdim ki, siz onları bir də alqışlayasınız. Ona görə də mən rəsmi yox, sadəcə deyirəm. Əziz dostlar, əziz xanımlar, cənablar, əziz doğma uşaqlar, hər birinizi salamlayıram. Hər birinizə dərin hörmət və ehtiramımı bildirirəm. Doğrudan da çox fərqli bir duyğular yaşadıq, fərqli bir hisslər yaşadıq və mənə biləm ki, bu hisslərə toxunan bu məqamlar bizim hər birimizdə, xüsusilə də uşaqlarımızda qucaq dolu xeyirxahlıq, mərhəmət, sevgi aparacaqlar onlar öz evlərinə. Ona görə də mən bütün təşkilatçılara dərin təşəkkürümü bildirmək istəyirəm. Fürdün bəy Köçərli adına kitabxananın təşkilatçıları Şəhla xanım başda olmaqla bütün təşkilatçılara, bütün tərəfdaşlara dərin təşəkkürümü bildirirəm bu gözəl tədbirə görə. Xüsusilə də dərin təşəkkürüm bu gözəl uşaqlaradır. Niyə? Mən beynəlxalq təmənnasız xeyirxahlıq ifadəsi gününün qarşısındakı beynəlxalqı da və eyni zamanda təmənnasız sözünü də çıxartmaq istəyirəm. Çünki xeyirxahlıq onsuz da təmənnasız olmalıdır. O ki, qaldı xeyirxahlıq dəyərlərinə, bu dəyərlər bəşəridir, insanlıq naminədir və bunun məkanı, zamanı, milləti olmur. Və bu duyğular zaman-zaman yaşayır. Azərbaycanda xeyirxahlıq deyəndə ilk növbədə həm də böyük Hacı Zeynalabdin Tağıyev yada düşür. Mən onun fəaliyyəti haqqında danışmayacağım, hamı bu haqda bilir. Gəzdiyimiz küçələrdə onun xeyirxahlığı bizim gözümüzə oxşuyur. Yaşadığımız həyatda, hər bir sahədə onun xeyirxahlığı bizim ruhumuzə oxşuyur. Amma bir məqama xüsusi toxunmaq istəyirəm. Onun 20-ci əsrin əvvəllərində Pakistanda baş verən hadisələrlə bağlı etdiyi xeyirxahlıq böyük bir körpü oldu. Və bir paralel gətirmək istəyirəm. Bugün bu uşaqların etdiyi xeyirxahlıqla bağlı körpü, görün nə qədər təşkilatlar arasında gözəl bir körpü yaratdı. Mən ona görə bu uşaqlara alqış deyirəm və düşünürəm ki, ölkəmizin çox böyük tarixi dövrünü yaşayırıq və bir neçə gün əvvəl Azərbaycan Respublikasının prezidentinin and içmə mərasimində söylədiyi fikirlərin içərisində təhsil haqqında, gözəl balalarımız haqqında söylənən fikirlər bizim hər birimizə çox gözəl bir işıq saçır. Uşaqlarımızı milli dəyərlərlə tərbiyə etmək və onları gələcəyə hazırlamaq bizim üçün çox vacib bir mesaj idi. Və mən əminəm ki, ailədə də, məktəbdə də bu prosesə çalışacaq. Əziz balalar, yaratdığınız körpü üçün çox sağ olun və ötürdüyünüz gözəl hisslər üçün çox sağ olun. Bütün təşkilatlara, əməyi olan bütün insanlara, hər bir kəsə mən dərin-dərin təşəkkürümü bildirəm, xüsusilə də uşaqlara. Çox sağ olun.